Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. İqtisadçı ekspert Əkrəm Həsənov son günlər bəzi bankların müştərilərə dollar satmaması ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Bokimaz Qafqazinfo'ya istinadən xəbər verir ki, Həsənovun sözlərinə görə son 7 ildə ilk dəfə neftin qiyməti 87 dolları ötsə də banklarımızdan dollar almaq xeyli çətinləşib. Digər tərəfdən banklarımız əhalidən dolları Mərkəzi Bankın məzənnəsi ilə alır. Əvvəla banklar əhalidən rəsmi məzənni ilə dollar alırsa, deməli, Mərkəzi Bankdan həmin məzənni ilə istədikləri qədər dollar ala bilmirlər. Banklar axmaq deyil ki, hər alıcıya xeyli vaxt və işçi qüvvəsi sərf edərək kiçik məbləğlərdə dollar alsınlar. Elə bir dəfəlik həmin məzənni ilə Mərkəzi Bankdan bir neçə milyon alarlar. Deməli, Mərkəzi Bank satışı məhdudlaşdırıb.